Hamınızı salamlayıram. Hoş gördük sizleri. Bugün rulet pişirmek istəyirəm. Rulet üçün əsl rulet üçün hansı biskvit xəmiri lazımdır? Onu sizinlə bölüşmək istəyirəm. Demək bunun üçün bizə lazımdır 4 yumurta, 80 qram un, 60 qram pesuq, 65 qram süd, 50 qram duru yağ lazımdır və bir çimdik duz lazımdır. Mən də onu unla qatdım. Demek ilk növbədə yumurtanın ağını sarısından ayırırıq. Yumurtanın ağını sarısından ayırdıq. Ağını sonra çalacağıq ayrıcana. Demek sarısını pesoğun 10 qramını qatmaq lazımdır. Demek gözü yarı harcı bir xörək qaşığı qatıram. Qatıb artana 3 dəfə artana kimi çalacağıq. Yumurtaların sarısı ağardı, biraz da arttılar həcincə. İndi biz buna duru yağımızı tökürük, çalırıq, sonra da dalıca südü töküb çalırıq. Ardıcə unu əliyirik. Un əlif çalacağıq. Bu reseptdə soda, vanil getmir. Ona görə də biskvit ağappaq olmalıdır, alınmalıdır. Çox gözəl qırılmayan bir biskvit alınmalıdır. Qamızı artıq qoşmuşam. Yumurtanın sarısından olan xəmirimiz artıq hazırdır. İndi yumurtanın ağını çalacağıq köpənə kimi. Yumurtanı da qaşıyım içində. Sonra topucuqlar olmasın. Xəmirimizin bir hissəsi hazırdır. İndi digər hissəsi üçün mikserin vinçiklərini qəşək yuyub qurulamaq lazımdır. Bu mütləq lazımdır. Yoxsa yumurtanın ağları çalınmaya bilər. Baxın, artıq hazırdır. Baxın. Çöndərdən heç nə tökülmür. Heç bir nə də dönür. Altdan yuxarı.
aşağıdan yuxarı çalışırıq ki yumurtanın ağının köpüklerini öldürmeye hele həcimli qalsın eləncinə. Artıq xəmirimizi tökdük. Demək 170-180 dərəcədə yazılıb 20 dəqiqə pişirmək lazımdır deyilir. Amma hərə öz duxovkasına görə müəyyənləşdirsin pişirmə dəqiqəsini, dəqiq deyə bilmərəm. İndi mən də qoyum pişsin, sonra sizə göstərəcəm nətər olur. Artıq bisküvitimiz pişib, ruletin xəmiri pişibdi. Onu indi lazımdır isti-isti bükmək ki soram qırılmasın. Mənim ruletin pişməyinə 12-15 dəqiqə vaxt getdi. Çox getmədi. Çox belə gözəl xəmirdir. Ya kağızın köməyi ilə ya da bu çay dəsmalının köməyi ilə çalışacağıq onu buraq. İsti-isti tez vurmaq lazımdır. Baxın beləncinə. Aha. Qoyuruq soyusun. Artıq ruletimiz soyuyubdu. Açırıq onları. Bunları bükmüşdük ki sonra kremləyə bükəndə artıq şey olsun da qırılmasınlar. Mən kremə qaymaq götürdüm. Demək istəyirəm çay dəsmalını götürürüm. Demək qaymaq çaldıq. Qaymağı yaxacam bura. Siz istəsəniz bura cem, varenya, pişmiş skuşonka, yaxud pişmiş skuşonkadan krem, adi skuşonkadan krem. O qədər krem növləri var ki, istədiyiniz hər şeyi yaxa bilərsiniz içinə. İstəsəniz kremin üstündən qoz doğraya bilərsiniz, qoz fındıq doğraya bilərsiniz, nə bilim, şokolad qırıb tökə bilərsiniz. Demək, fantaziyalar çoxdur. İstədiyiniz hər şeyi eləyə bilərsiniz. Sadəcə mən reseptini göstərmək istəyirəm, bisküvitin, ruletin reseptini. Sonra bu ruletdən çoxlu başqa-başqa tortlar düzəltmək olar, tortlar pişirmək olar. Onu da gələn videolarımızda göstərəcəm sizə. Demək, axıra kimi kremləmirik. Biraz saxlayırıq. Amma burasını kremləmədim axıra kimi. Artısı 1 santim saxladım. Da oradan saxladım deyən buradan bükürüm. Demək indi bükürük. Aha. İndi ruletini kim istəsə bəziyə bilər. İstəməyən xaladelnika qoymalıdır ki ruletdə biraz özünü tutsun. Yəni belə qıraqların əyriliyini kəsim ki, kəsəndə krem əzilib çıxmasın da, onun üçün xaladelnikdə saxlamaq lazımdır. İki qırağını kəsdim. İstəyirəm biraz onu şokoladla bəzəyim. Sadəcə üstünə cızıqlar çəkmək istəyirəm. Thank you.
Qılac çox az götürdüm, ona görə ki sadəcə cızıqlar qoymaq istəyirəm. Salam. Aha, bu da belə. Ruletimiz hazırdır. Sizə kəsib göstərmək istəyirəm. Nətər istəsəniz lap nazik də kəsə bilərsiniz, qalın da kəsə bilərsiniz. Çox gözəl reseptdir. Buyurun siz de hazırlayın, kanalımıza abone olun, yeni videolar kaçırmamak için. Gelen videomuzda tort pişireceğim bu reçeften. Bizi kaçırmayın, helalik.